Heydər Əliyev hüquq fakültəsini və elmini tamamilə xalqın fakültəsinə çevirdi. Azərbaycan 1991-ci ildə özünün müstəqilliyini bərpa etdikdən sonra hüquq fakültəsi müstəqil dövlətin hüquqşünas kadrlarının yetişdirilməsində əsas bazası kimi çıxış etməyə başladı. Bunu ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyi və Bakı Dövlət Universitetinin hüquq fakültəsinin 95 illiyinə həsr olunan hüquq elmi və təhsilinin müasir inkişaf tendensiyaları mövzusunda keçirilən Beynəlxalq Elmi Konfransda Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev dedi. Bugün 95 illiyini qeyd etdiyimiz hüquq fakültəsi də məhz dövlətimizin apardığı uğurlu təhsil siyasəti sayəsində sürətlə inkişaf edir. Hüquq fakültəsi Bakı Dövlət Universitetinin aparıcı və ən böyük fakültələrindəndir. Yaxşı məlumdur ki, 1927-28-ci dərs ilində Şərq Fakültəsinin nəzdində hüquq şöbəsi fəaliyyətə başlamışdır. Bu, Azərbaycan xalqının tarixində ilk olaraq milli hüquqşünas kadrların hazırlanmasının başlanğıc nöqtəsi kimi qəbul olunur. Hal-hazırda yüzlərlə hüquq fakültəsinin tələbələri Ali Məhkəmədə və digər məhkəmələrdə təcrübə keçirlər. Bunu Ali Məhkəmənin sədri İnam Kərimov bildirdi. Bildirməliyəm ki, Ali Məhkəmə ilə Bakı Dövlət Universiteti arasında uzun illərdir sıx əməkdaşlıq əlaqələri mövcuddur. Bu ilin əvvəlində imzalanmış anlaşma memorandum ilə əlaqədar bu əməkdaşlıq daha da genişlənibdir. Memorandumun əsas məqsədi Bakı Dövlət Universitetində hüquqşünaslıq üzrə yüksək ixtisaslı kadrların hazırlanmasına yardım etməkdir. Baş prokuror Kamran Əliyev Bakı Dövlət Universiteti və Baş prokurorluq arasındakı qarşılıqlı fəaliyyətdən söz açdı. Qeyd etdi ki, 1244 prokuror işçisindən 825 nəfəri Bakı Dövlət Universitetinin hüquq fakültəsinin məzunudur. Azərbaycan Respublikası Baş prokurorunun bu günə 5 müavinindən 3-ü məhz Bakı Dövlət Universitetinin hüquq fakültəsinin məzunudur. Bugün prokurorluq orqanlarında rəhbər vəzifələrdə işləyən 266 prokurorluq işçisindən 172, bu 65% təşkil edir, hüquq fakültəsini bitirmişlər. 2002-2023-cü illər ərzində, 21 il ərzində bilirsiniz ki, prokurorluğa test üsulu vasitəsilə imtihanlar həyata keçirilir və 25 müsabiqə üzrə müvəffəqiyyət qazanmış namizədlərin 700 nəfəri, bu 56,3% edir, Bakı Dövlət Universitetinin hüquq fakültəsini bitirmiş şəxslərdirlər. Tədbir çərçivəsində hüquq fakültəsinin 95 illik yubileyinə həsr olunan Bakı Dövlət Universitetinin Dünya Şöhrətli Məzunu adlı videoçarx nümayiş olundu. Qeyd edək ki, konfrans işini sabahda davam etdirəcək.